Saygıyla verilişini Artex'in Maybelline'in sponsorluğu ile izleyirsiniz. Teşekkürler Eren Grubu ve elbette ki rehberi Rövşen. Rövşen teşekkür ederim ve her birinizi salamlayıram. Hafta sonu her birinizi hoş gördü. Programımıza başlamak istedim ve ilk konağımı da davet etmek istedim. Melek Muradlı. Teşekkürler Eren Grubu. Hoş gelmişsiniz. Sağ olun. Necəsiniz? Yeni canlı ifalar, yeni mahnılar haqqında danışdıq. Və mən inanıram ki, bugün bu canlı ifaları davam etdirəcək. Etdirəcək mi? Əlbəttə ki. Elə isə ilk ifa. Buyur. Kim sevməsə öz yurdu gel
Təşəkkürlər. Növbəti bir qonağımı dəvət eləmək istəyirəm. Əgər mələk dəvət eləmişiksə, təbii ki, Ayda Ziyadxanlını da dəvət etməliyik. Salam, xoş gördüm. Bu nə gözəllik. Şıkım mı? Əlbəttə. Əlbəttə, çox gözəlsiniz. Elə hər ikiniz çox gözəlsiniz. Bugün mələk mənim kimi geyinim də. Qara və qırmızı. Aha, doğrudan nə? Qara və qırmızı. Məndəki. Çox qəşəng. Amma elə çox qəşəng, gözəl bir ifanla başlayaq. Gəlsin, gözəl bir ifadır. Buyur. Sözlər özümə aiddir. Gəlsin də görək. Yazırsan da sən. İndi görün, bəyənəsizmi də? İnşallah, niyə də bəyənmirik? Buyur, əzim. Aldı baldı sevgilim, gözəl yandı sevgilim, yarını attı gəlmədi. Şeirlər çoxmu yazırsan? Olanda olur da arada bir. Mahnının sözləri necə idi? İndiki o hopslopun üzərində yazdığın. Kənddən gəldi sevgilim. Aldı baldı sevgilim. Aldı baldı gözəl sevgilim. Gözəl yardı sevgilim. Yarını attı gəlmədi, bir vəfadır sevgilim. Sonra. Kənddən gəldi sevgilim. Bakılı oldu sevgilim. Mini yubqa qızlara meyil saldı sevgilim. O, operatorların hamısının üzündə gül açdı. Hələ mən ansambl demirəm. Valla, reallıqdır da. Bu rəqi oğlanlar avtobusdan düşür ki, bir gözləri mini yufqa axtarırlar. Ta fikirləşmirlər ki, mini yufqa 70-ci illərdə modu idi. İndi moddur. Ən gözəl geyinən müğənnisin zənnizcə kimdir? Tam zövq deməyəcəm. Amma qeyiminə hörmət elədiyim müğənnilərdən biri Zahidə xanım Günəşdir, Arzu Mələkdir. Bu insanları mən heç bir vaxt açıqda görməmişəm. Bugün çoxu açıq giyinir, hətta görürlər. Yox, bağlı yenə müğənnilərimizə qədər, məsəl üçün Samirə xanım. Lalə Məmmədova, Zülfiyyə xan babayıva. Bəli, Tünz Alə. Çoxdur, ağayıva. Çox gözəl qeyinlər. Çoxdur. Bəs kim zövqsüzdür sizin fikrinizcə? Daşa divara dırmanıb şəkil çəkdirənlər. Bir dəqiqə, kimdə onlar daşa divara durmananlar? Nə bilim,
Kimi deyirsən? Görürük də, indi girirsən sosial şəbəkə. Daşı divara dırmanıb. Şəkil çəkdirirlər də. Ürəklisən, de gəlsin, görürüm. Görürlər ki, ta oxumaqla, bilsiniz necədir? Əgər Afaq Aslanı deyirsənsə, o zaten müğənnilikdən əvvəl modeldir. Yox, mən Afaq Aslanı çox istəyirəm. Mənim ondan heç bir qəsdi-qərəzliyim də yoxdur. Təbii ki, onun yerinə vallahi məndə də o bədən figurası forması olsun, mən də giyinərəm. Yəni burada nə var ki, insanın gözəlliyi var, model də əyni olur. Model də olub ki, yaraşır da, yəni bu insanla toy məclisində də düşmüşük. Kimdir? Ad çəkim. Əlbəttə. Yox, qoy çəkməyim. Nə oldu, zövqlər adın çəkirsən? Qoy birazdandan deyərəm. Mən o qədər özümdən razı insanam ki, valla, insan gərək birinci pulunu xərcləməmişdən qabaq özü üçün, evladı üçün ev alsın. Evini, yəni arxa tərəfini, yəni uşaqlarını, ailəsini, o dörd divarını qursun. Ondan sonra çıxsın efirlərdə mənəm, mənəm deyib pul xəşdəsin. Deyirlər ki, mən sex müğənnisini bəyənmirəm, düzdür. Mən şəxsən, elə bu gündə toya gedirəm. Mən o heç vaxtı başımın aşağılığı ola bilməz. Çünki ay sex müğənnisini bəyənmirəm deyən müğənni, sən sex müğənnisinin oxuduğu 6 saat ərzində minlərcə mahnının heç 100 dənəsini oxuya bilmərsən axı. Nə olsun, bu bugün səndən aşağı qiymətə gedə bilərsə xə. Amma söhbət odur ki, sən onu oxuduğunun üçdə birini oxuya bilərsən, heç vaxt oxuya bilmərsən. Çıxıb yalandan orada belə-belə eləmək. Heç Allahın da olsun müğənni var ki, gəlir mikrofonu qoyur, ev yəsi gəlib deyib ki, canlı oxu öz mahnını, öz mahnısını canlı oxuya bilməyib. Yalan deyirəm bəlkə, yalan demirəm. Mən elə və bir nəfər də var ki, o gələcək adını da çəkib deyəcəm ki, Mənə çox öyüd nəsiyyət verdi. Elə bir ki, ana balası nətər çəkir belə, 30 lira yerin. Otur burada, nə reklam? Otur burada. Evim var, demişəm, yox, satmışam. Otur burada, ev al. Evimi aldım, məsəl üçün, özüm üçün şəraitimi qurdum. Mən elə, yəni, o fikirlə baxmıram. Yəni, var ondur da. Amma o qədər də eləmirəm də, yəni, o qədər də deyil. Bilirsən necədir, mələk, söhbət odur ki, eləyirsən də, yəni. Amma bir də var ki, nə ev var? Nə, heç nə yoxdur, uşağın şəraiti yoxdur. Bir də bəlkə kiminsə şotuna qabağa getmək, o cür başqa bir şeydir. Borcun xərcin içində itir, batır. Elə bir müğəlli tanırsınız. Tanıyır, niyə tanımaq? Barmaqla saysam, valla, barmaqlarım çatmaz. Valla, mənim sizə sadəcə olaraq yazığım gəlir. Birinci, özünüzə gün ağlayın. Bu söhbətlərimizə qatılacaq növbəti bir qonağımı da dəvət eləmək istəyirəm. Çox gözəl bir xanımı dəvət eləmək istəyirəm. Şəxsən mənim uzun-uzun illər dostum olan... Nə gözəl, nə gözəl. Sayqa, yaxşı ki varsan. Əlbəttə ki, yaxşı ki varsız. Təşəkkür edirəm, Zahidə, təşəkkür. Ay, nə gözəl ki, sən də varsan, Zahidə. Xoş gəlmişsən. Çox sağ olun. Çox uzun zamandır ki, hər dəfə... Siz bu verilişi açanda bəlkə də 2-3 nəfər sevindisə, 12 sələ mən idim. Can, mən bilirəm. Tamaşaçıların da unutmadığı... Sözüm çox sözlərim vardı, unutdum, sizi gördüm. Unutmadığı mahnılardan birini, zəhmət olmasa. Çünki siz ən gözəl günlərin dostusuz. O qədər gözəl arzularım var ki, həyatda sizə. Siz hər şeyə layiqsiz. Veriliş aparmağa hər zaman deyirəm ki, mən ümumiyyətcə deyirəm ki, bizim səhnəmizdə veriliş aparan xanımlar ya bəylər sizin qədər bilsin ki, hər kəsdən xəbəri olsun ki, deməyə sözü olsun. Yəni ki, siz elə xanımsınız, Sayqa xanım. Adınız da bir dənədir, özünüz də bir dənədir. Nə gözəl ki, varsan, nə gözəl ki, oxuyursan, nə gözəl ki, oxumadığın illərin təlafisini edirsən. Can, sizə qurban. Mütləqdir bu. Yaxşı ki, varsınız, valla. Həmən heç vaxt getməmişəm. Sadəcə biraz, bir müddət, üzr istəyirəm, görməmişsiniz də mənim oğlum olduğu üçün elə bir ki, özüm onunla məşğul oldum, tərbiyəsin, hər şeyin özüm istədim eləyəm. Çünki belə həyatı görə-görə gəlirik. Ana övlada sevgi verməyəndə, böyüyəndə biraz ağır olur. Ona görə bugünkü gündə də mən oğlumla fəxr eləyirəm, deyirlər, xoşbəxt qadın. Mən şəxsən övladıma görə mən xoşbəxtəm. Çünki mənə dəstəkdir, mənə dostu, indi gələndə də deyir ki, ana yolun açıq olsun, hər kəsə salamdır. Mənim bu dünyada qazancım bir oğlum oldu. Nə yaxşı ki?
Ama belə şey var ki, bir də görürsən ki, insanı ən zəif nöqtəsindən, övladıyla vururlar, neysə yazırlar. Bəli, olmuşdu, məndə olmuşdu. Amma mən həmin dəqiqə susturdum, tapdım, yazanı da tapdım. İş ondadır ki, tapdığım adamda, indi bəlkə də söhbətimizin heç, bəlkə mahiyyət yoxdur, sadəcə danışdıq söz əsnasında deyirəm. Tapdım da kim olduğunu, üzr də istədi, üzr istəməyə ehtiyac yoxdur. Sadəcə odur ki, tanımadığım bir insan, tanımıram, götürüb ağızdan gələn yazmışdı, bir dəfə olmuşdu elən ki. Yəni, anası ilə gəlmişdi, anası gördüm, ağlırdım, ayıbdır. Anası gəldi qucağa, mən öptüm anasını, mən ağladım. Meyləyəm də düşmənim, bir dənə yıxılsa mən o qaldıracam. Bəlkə də ən pis xüsusiyyətimdir o, indiki zamanədə. Belə olmaq olmaz. Sən gəlməmişdən öncə, Ayda sənin adını da çəkdi, Ayda, sənin haqqında danışdın, təriflədi. Zahidə xanımla bu sənətdə çox böyük dəstək almışam. Mən bir neçə il öncə Zahidə xanımla gözəl bir məclisdə tanış olduq. Çox gözəl bir məclisdə iştirak elədik. Elə oldu ki, bir-birimizdən nömrələrimizi götürdük. Sonra Zahidə xanım məni bir neçə məclislərə dəvət elədi. Yəni, toy məclisləri, restoran Allahın qismətidir. Yəni, qismət. Allah verir olsun, yəni, Allah verir. Elə oldu ki, biz bir 3 il, 4 il Zahidə xanımla bir yerdə işləyəsi olduq. Günlərin, və həmin illərdə də sənə dəstək idi, köməkdir. Həmin illərdə də günlərin bir günündə qəşək bir iş oldu. Olanda Zahidə xanım mənə qəşək bir oradan, yəni ki, maaşımı qəşək verdi də. Yəni, mənim fikrimdən də qəşək tutduğum yerdə artıq verdi. Bellədim, bax, sabah gedirəm. Bellədim, bax, nə? Ara gedirsən, sabah yoxsan işdə. Dedim, yox, sabah işdə varam. Sadəcə olaraq, biraz da yəni, alış-veriş eləyəcəm. Belədir, bax, indi mələk qorxacaq. Bura gəl, otur burada. Dedim, niyə? Dedim, niyə? Sözün üzü püsmə gördü. Dedim, bu mən niyə bilirəm? Dedi ki, sənə nə lazımdır? Nəyə gedirsən alış-veriş? Dedim, heç nədə, Zahidə xanım, gedirəm biraz özümə alış-veriş eləyim. Dedi, ev almışsan? Dedim, hələ ki, satmışıq, hələ yox da, pulun yarısı var, yarısı yox. Belədir, bax, otur orada. Mən heç vaxt bunu özümə ar bilməmişəm. Əslində, mən bunu həmişə hər yerdə danışmışam və bunu danışmaqdan da heç vaxtı baş aşağılıq duymamışam. Çünki hər bir insanın hər bir yerdə həmişə kömək olmalıdır. Və Zahidə xanım həmən günü heç yadımdan çıxmaz. Ölən günümə qədər məni götürdü, gecə evimizə qoymadı getməyə, məni apardı evlərinə. O insanın gözəl bir qaldırobu var. O qaldırobu belə açdı taybatay. Olanı danmaq əslində insaniyyətdə yaraşmayan bir şeydir. O, bəzi müğənilər onu bunun paltarından efrə çıxırlar, mənəm, mənəm deyirlər. Mən onlardan deyiləm. Açdı şıqafının qaldropunu, dedi, burada nə istəyirsən seç, sonra gəl kuxnada yemək hazırlayam, yemək yey. Amma get ev al. Amma get ev al. Və mən o pulları yığdım. Bir ilin içində, bir ilin içində mənim çatılmayan məbləğimi üst-üstə qoydum. Mən ev aldım. Mən gələndə ki, Zahidə, mən ev aldım. Zahidə belə baxdı, başladı ağlamağa. Onsa heç nə? Mən sevindim. İnsan var, deyirlər ki, göz yaşı ovcundadır. Bax, sənin göz yaşın ovcundadır, Zahidə. Üzr istəyirəm, əsil yol, əsil yol. Əsil düzgünlük, bax, budur. Az qazan, həmişə qazan. O söz bir ömür mənim bu beynimdə, bu qulağımda bir ömür boyu sırqa oldu, bəli. Həmişə qazan, az qazan. Amma şeydir, Mələ, sənin də qulağında sırqa olan nəsə varmı? Xeyr. Sırqaların yoxdur. Mən sadə müğənniyəm. Özür, sırqaların da yoxdur. Elə isə buyur ifanı. Dedi, sən məni necə, yəni, bəlkə də müğənni saydın ki, bu sadə müğənnidir, sözə bax, ey. Dava sonra çıxır, deyirlər ki, ki müğənni qırdı bir-birini. Yaz həmənlər açanda, ölümür bana uçanda. Yaz həmənlər açanda, ölümür bana uçanda. Okuyanda nəğməni, xatırlayar sanır məni.
mənim dəyərli həkimim, mənim sevimli həkimim. Mən sizə deyirəm ki, bizim dəyərli həkimimiz var, bizim dəyərli NLP üzrə master trenerimiz var, psixologumuz var ki, daim belə deyək, ən pozitiv, lazımlı mesajları tamaşaçılara çatdırır. Hər zaman bizim ehtiyacımız var. Onu, əlbəttə, onu dəvət eləmək istəyirəm. Babək Bayramov. Xoş gəlmişsiniz, Babək müəllim. Necəsiniz? Gözdük, Sayğa xanım, sizi. Bu qədər belə gözəl xanımların arasında özünüzü necə hiss eləyirsiniz? Adam burada özünü necə hiss eləyə bilər? Sizi və dəyərli tamaşaçılarımızı salamlayıram. Eyni zamanda gözəl sənətçilərimizi də salamlayıram. Bir-birindən gözəl mahnılar oxuyurlar, ruhumuzu qidalandırırlar və bununla da biz zövq alırıq. Hər zamanki kimi. Ona görə də mən istəyirəm ki, elə bəlkə də bu zövqə görə də mən istəyirəm bugün tamaşaçılarımıza biraz başqa bir istiqamətdən. Yəni, ünsiyyət zamanı insanların manipulasiya etmək, bax, nə dərəcədə bu etikdir? İstənilən ünsiyyətin içərisində manipulyasiya var. Yəni, müəllim şagirdini öyrətmək üçün onu yönləndirməlidir. Valideyn öz övladının beynindəki fikirləri dəyişməlidir. Satıcı öz müştərisini razı salmalıdır. Müdür işçisini idarə eləməlidir. Dünya tamamilə ünsiyyətdən ünsiyyət isə başqalarını yönləndirməkdən ibarətdir. Əgər yönləndirmə olmazsa, insan işlər bir şəkildə irəliyə bilməz. Bunun üçün bu çox vacib bir məqamda. Bu, yəni, etik sayıla bilir. Əlbəttə ki, yəni, baxın, manipulyasiyanın adı belə... Məqsəddən asılı olmayaraq mı, Babək müəllim? Bilirsiniz, burada niyyət söhbəti var. Əgər qazan-qazan metodu inandısa, burada etikdir. Yox, əgər mən qazanım, başqaları itirsin şəklində yanaşırsansa, burada kontekst məntiqdən ibarətdir, yəni niyyətdən. Əgər niyyətin safdırsa, bu gözəldir. Bir şagirdi öyrətmək üçün onun beynini yönləndirmək, bu çox gözəl bir şeydir. Adətən seanslarda nə olur ki, pişik fobiyası olan bir insan var, pişiyi beynində mənalandırıb. Deməli, özü ilə ünsiyyətə girəndə sinir sisteminə mesaj verir ki, bu dəhşətli bir şeydir. Şuur səviyyəsində belə bir şey yoxdur. Şuuraltı onu qorxunç şəkildə, ağır duyğularla neyri-assosiativ olaraq şərtləndirib. Və özü ilə ünsiyyətin dəyişdirdikdən sonra qorxu yox ola bilir. Əgər doğrudan da o qorxunç bir şey olsaydı, hər kəs də ola bilərdi. Yəni, biz sonunda özümüzün və başqalarının başını aldadırıq desək, yanılmarıq bu müqtədə. Bir şəkildə baxanda, insan ünsiyyətə girdiyi zaman neynəmək istəyir? Onun beynindəki ya bir fikri dəyişdirmək istəyir, ya ona bir yeni bir fikir vermək istəyir. Sonuncu da onun davranışlarını dəyişdirmək istəyir. Yəni, hər bir halda, baxın, bu verilişlərin hazırlanması, ümumiyyətlə, çox gözəl bir verilişdir, çox sevirəm bunu. Özə dəfələrlə də qonağınızda olmuşam, buna görə təşəkkür edirəm. Tamaşaçılar məntiqə baxmazlar ki, duyğulara baxarlar, hisslərə baxarlar, insanlar yaşamaq istəyərlər. Çox akademik söhbətlər olsun, insanlar görürsən ki, kanalı dəyişə bilirlər. Amma insanın gözündən yaş çıxırsa, qəhqəhələrə düçar olursa və yaxud həyəcana gəlirsə, davamlı olaraq kilitlənir ekranın qarşısında baxmağa davam edir. Çünki reytingi gətirən də duyğulardır. Duyğular nə ilə hərəkətə gəlir? Hamısı insanın düşüncələri ilə. Düşüncə duyğunu duyğu davranışı yaradır. Dünyanın arasına gedir. Düşüncə duyğunu duyğu da davranışı yaradır deyilər. Amma belə bir şey var. Məsələn, bizdə el məsələləri var da. Deyir ki, filan kəsin üzündə şeytan tükü var. Əslində onun üzündə... Dedi ki... Üzündə şeytan tükü yoxdur, amma işə yarayan strategiyaları var desək, doğru olar. Yəni, insan bu müəyyən ünsiyyət texnikalarından istifadə edir. Hər kəsin strategiyaları var. Biz bunun fərqində olsaq da, olmasaq da, başqa insanların fikirlərini yönləndirmək üçün, onları razı salmaq üçün müəyyən texnikalardan istifadə edirik. Məsələn, bir götürdük də, belə bir metafora var. İki nənə tələbə aralarında mübahisə edirlər. Sigaret çəkmək mövzusunda gedirlər papanın yanına. Metaforadır. Deyirlər, papa həzrətləri, mən yoldaşımla burada mübahisə eləmişəm. Mən deyirəm ki, Bibliya oxuduğun zaman sigaret çəkmək olmaz. Deyir, düz deyirsən, Bibliya oxuduğun zaman sənin diqqətin ilahi fikirlərdə olmalıdır. Digər tələbə deyir ki, müqəddəs ata, mən sigaret çəkdiyim zaman ürəyim
Bibliya oxumaq istədi. Oxuya bilərəmmi? Deyirsən, istədiyin vaxtı Bibliya oxuya bilərsən. Yəni, nə deməkdən çox, necə demək önəmlidir. Ünsiyyət zamanı fikirlərimizin daha çox, 55% bədən dilindən asılıdır. Jestikulyasiya, mimika, 38% səs tonundan cəmi 7% sözlərin payına düşür. Nə qədər qəribə səslənsə də. Çünki insan var, eyni kəlmələrdən istifadə edir, amma daha fərqli bir nəticələr ortaya qoya bilir. Baxın, müəyyən şovmenlər var və yaxud da ki, stand-up komediyaçıları var. Eyni zarafatları get başqa yerdə elə həmin effekti ala bilmirsən. Eyni kəlmələrlə elə. Və yaxud da ki, mahnının oxunulmasında səs dediyimiz bir çox önəmli bir amildir. Eyni mahnını, eyni sözləri başqa müğənni oxuyur, həmin effekti ala bilmirsən. Baxırsan ki, yanlış boğazlar gedir, müəyyən dərəcədə yanlışlara yol verir. Maşallah. Ha, bu çox önəmlidir, olduqca önəmlidir. Yəni, ünsiyyətin mənası... Maraqlı. Bu yaxınlarda siz fərdi inkişaf formu olan belə bir belə bir şey oldu. Fərdi inkişaf adını görsəndiyi kimi fərdi inkişaf, yəni insan öz potensialını necə ortaya çıxarda bilər. Heç bir insan eləyə biləcəklərinin hamısını eləmir. Ona görə də heç bir insanın yaşadığı həyat yaşaya biləcəyi ən yaxşı həyat deyil. Və burada mövzu dəyişim idi. Çünki hər kəs dəyişmək istəyir. Bankirdən tutmuş fəhliyə qədər. Çünki hər zaman bir daha yaxşı var. Bir daha yaxşıya köklənmə var. İnsanların çox böyük marağına səbəb oldu. Təşkilatçı da Elvin Dadaşsoydu, eyni zamanda bizim çox dəyərli dostlarımızdan biridir, ilk tələbəmizi olub eyni vaxtda da çox maraqlı hazırlanmışdı. Və mükafatı nəyə görə aldınız? Bu mövzuya görə? Əslində, belə deyək ki, mükafatlandırma mərasimindən çox mövzuların aktuallığıdır. Onsuz da insanlar ən çox, daha çox, necə eləyəcəklərini bilərlərsə, bu elə ən yaxşı mükafatdır. Yəni, hər birimiz, baxın, insanlar neynəmək istəyirlər, normal çəki istəyirlər, yaxşı qazanmaq istəyirlər, yaxşı münasibətlər istəyirlər, yaxşı tərbiyə olunmuş uşaqlar istəyirlər, gözəl kommunal xidmətlər istəyirlər. Sadəcə buna necə qovuşacaqlarını bilmirlər. Bu, o deməkdir ki, strategiya yoxdur. Strategiya hamısı beyində baş verən proseslərdir. Bəzən biz fikirləşirik ki, iradə gücündən, özümü gücə salıb gedib ingilis dilini öyrənəcəm, idmana gedəcəm. Özünü məcbur eləyirsən, amma içində müqavimət yaradırsan. Yəni, bu şuuraltı qəbul eləməlidir bunu. Başqa insan gedir, çox rahatlıqla bunu eləyə bilir. Niyə? Çünki o zehnində gedən proseslər başqadır. Baxın, stəkən düşsün yerə qırılsın, deyin, vay, stəkən qırıldı, pis oldum burada. Deyə bilərsiniz ki, Babək müəllim, stəkən qırılmağına pis oldu. Əslində, mən stəkanın qırılmağına deyil, stəkan qırıldı düşüncəsinə reaksiya verirəm. Sonuçda mən öz beynimə reaksiya verirəm. O düşüncə keçməzsə, mən o hissləri hiss eləyə bilmərəm. Hər bir halda zehnimizdə nələr gedir, bu çox önəmlidir. Yəni, insan yerə içərisində yaşaya bilsin bunları. Əsl doğrunun nə olduğunu mən bilə bilmərəm. Sadəcə, doğru nisbidir, hər kəsə görə fərqlidir. İşə yarayan var, işə yaramaz var. Bir də məqsədə gedən yol bir yol deyil. Belə götürdükdə... Xanımlar təbii ki, fərdi strategiyalarını tətbiq eləyirlər və işə yaradıqlarını hesab eləyirlər. Əgər işə yarayırsa, niyə görə də olmasın ki? Amma başqa bir insan eyni strategiyanı götürüb irəliyə bilər, eyni nəticəni almaya bilər. Çünki gözə görünməz bir şeylər var, çünki inanclar var. Baxın, adamın bir sözü deməsi boş-boşuna deyil, bu həyat təcrübələrindən formalaşmış bir məsələdir. Tamam mı? Yəni, bunların hər birinin altında zehnindəki fikirlər var. O fikirlər də həyatda yaşadığı kliplərdir, filmlərdir. Onlar gözünün qabağına gəlir və onun nəticəsində bir vıvıda və deyək ki, bir nəticəyə gəlir və avtomatik olaraq bir duyğu formalaşır və davranış çıxır ortaya ki, ən yaxşısı bunu bu cür eləməyim doğrudur. Deyirsiniz, bu şəkildə istər ölkə daxilində, ölkə xaricində çox insanlarla çalışmalar eləmişəm. İnsanların beyninə girib çıxmaqdır mənim işim. Yəni, bu məsələləri götürdükdə... Elə isə, şeydir, mən elə bu yerdə sizin ünvanı qeyd eləmək istəyirəm. Böyük Qala 22-də yerləşir yeni ofisiniz və əlaqə nömrəsi 012-409-2582, 055-342-3040.
43. Bax, Babi müəllimə yaxınlaşmaq üçün bu lazımdır. Və elə bu yerdə mahnıya keçmək istəyirdim, amma mahnıdan öncə mən sujetə keçid eləmək istəyirəm sizinlə əlaqədar. Sujetə baxaq, sonra isə davam eləyərik. Fərdi inkişaf forumunun keçirilməkdə məqsəd insanın diqqətini özünü inkişafa yönətməsindədir. Yəni, dünyadan, başqalarından, proseslərdən gözləntiləri azaltmaq, özündən olan gözləntini çoxaltmaq. Çünki insanın potensialı sonsuzdur. Sadəcə bu potensialdan necə faydalanacağını, öz resurslarını necə orqanizə edəcəyini tam şəkildə anlamır və anladıqdan sonra dəyişim istəyir. Ümumiyyətlə, bu forumu keçirilməkdə məqsəd insanların və xüsusən də ki, gənclərin özlərinə inkişafa dəstəkdir və təşkilatçılara öz dərin təşəkkürümü bildirirəm.
Zahidə, sən belə bir xarakterli insanlara aidsən ki, çox kövrəksən, çox ürək yumuşaqsan. Heç kəs inciməsin, bu şov, yəni incə sənəd aləmində iki nəfəri bilirəm. Bir Zahidəni, bir də mənim çox sevdiyim Mətanət İskəndərlini, Mətanət xanımı. Bu insanlar həddindən artıq çox kövrəkdilər, həddindən artıq ürək açıqdılar. Sırın qonşu kanallarda verilişdəydim mən. Aha. Elə orada da bu sözü dedilər ki, Mətanət xanımı bilmirəm buna təsadüfdür. Yox, mən baxmamışam, bilirəm, yalan deyirəm. Mən yəni ki, həyatda gördüyümü hər zaman danışaram. Kiminsə nəyisə dediyini onda istinad edib deyərəm. Sizinlə daha çox istifadə eləmək istəyənlər olur. Zamanında olurdu, başım daşdan daşa dəyib, onları görmüşəm. Siz bilirsiniz, kimlər yanımda olub o vaxtdan. Bəziləri bilməz, bilirdiniz ki, yanımda kimlər olub, kimlərə... Əl tutmuşam. Bəs onda bugün... Kimlər yıxılıb qaldırmışam. Bəs ayda bugün sənin həqiqətən də içdən içə olan dostun varmı? Var. Var. Sabah bir gün 20 il olacaq ki, Nüşabə xanım, bilirsiniz ki, Dövlət Televiziyamızın... Dövlət Televiziyasında çalışır. Nüşabə xanımı salamlayırıq. Və bizim də elə proqramı xoş gəlmişsiniz deyirik. İllərdir, bugünə qədər. Hər zaman Zahidə xanımın yanında olun. Məliçə xanım Əsədova. İllərdir, bərabəri var. İnsan dostsuz da yaşaya bilməz axı. Bir sözün söhbətin olanda əzizlər və bəzən deyə bilmirsən. Çünki deyərsən, səni danlayarlar. Belə bir şeylər var. Gərək düz danışaqda. Yəni, hamı yaşır bu hissləri. Amma bəzən deyirsən ki, rəfiqəm olsun, ona sığınım. Sonra mənim bir rəfiqəm var ki, o da 20 ildir. O sənət aləmində deyil. Elə ona görə də 20 ildir var. Dürüstün dürüstü, Qahirə xanım. Çox dürüst. O da var. Deyirlər ki, müğənninin... İllər da ayda. O heç də bu balıcı bacımdır. Deyirlər ki, müğənnidən müğənniyə dost olmaz. Biz o kim deyir? Üzr istəyirəm. Heç kim inciməsi, paxıl, eqaist. Ancaq özün sevən, ancaq mənəm deyən, görməyən, görmədiyi günə düşən, birdən-birə görür, nəysə. Ancaq o insanlar deyə. Elələrdəki nə çoxdur indi. Sonradan görənlər. Sonradan görənlər, çivirdiniz də. Sonradan görənlər. Təbii ki, o hamı bilir də, uşaq da. Sən deyəcək ki, sonradan görənlər. Ulduz hissi ilə yaşayan, ulduz olmuşam day. Danışığın dəyişən, belə danışıq tonun dəyişən. Amma onlar da çox zaman yalan danışır da, bilirsiniz mi? 99% yalandır. Yalan danışırlar. Çünkü özlerini təsəvvür elədikləri məkanda hiss edirlər. Və onlar reallığı da qəbul eləmirlər. Elə ona görə də, Babə Məl, mən də sizə indi səhərdən söhbət eləyirik bu ünsiyyət texnikaları haqqında, elə deyilmi? Və bundan çıxış eləyərək mənə maraqlıdır ki, bəs insanlara effektiv ünsiyyətlə təsir etmək. Əslində, hər kəsə lazımdır. Valideynlərə, satıcılara, menecerlərə, həkimlərə, müğənnilərə, ümumiyyətlə, hər birimiz, əgər başqalarını razı salmağı bacarırıqsa, irəliləyirik. Və çünki dünya razı salma üzərində qurulub, bərqərar olub. Hər şey ticarətdir. Baxanda uşaq anadan olur, başlayır ağlamağa. Sən mənə süd ver, mən sənə sakitlik verim, deyir. Yəni, istənilən halda dünya mübadilə üzərində, namaz qılmasan, oruç tutmasan, cənnətə gedərsən, yox. Yəni, hər şeyin bir dəyər ödəmə prinsipi var. Bunun üçün də insanlar başqa insanları... Nəyə görə, kimə görə? Razı salmalıdırlar. Ünsiyyət texnikalarına gəldikdə isə, ünsiyyət texnikalarını nə qədər öyrənirsən, öyrən, bu bitib qutaracaq bir şey deyil. Dil çərçivələri var, Milton model var, meta model var, çərçivənin dəyişdirilməsi, həyata baxış rakursları. Bütün bunların hamısı dünyanı qavramağımızdan irəli gəlir. Çünki dünya, biz dünyanın içində deyilik. Əslində, dünya bizim içimizdədir. Dünyanı necə görürüksə, o cürdür. Bir də görürsən, Almanyadan zəng gəlirlər dostlar, Azərbaycanda vəziyyət necədir? Deyirəm, əla. Deyirlər, axı, yaxşı deyil. Deyirəm, Azərbaycanda nə qədər insan varsa, o qədər də vəziyyət var. Hərə öz vəziyyətin deyir, Azərbaycanın vəziyyətin deyir. Hərə öz vəziyyətin, bəzən verilişlərdə, efirlərdə fikir verirsiniz ki, ekspertlər orada kiminsə halına, sosial verilişlərdə daha çox olur, münasibət bildirir. Ancaq diqqət eləsəz, insanlar öz həyatlarını danışırlar.
Öz həyatlarını danışırlar. Yəni, insanlar dünyaya onun fonundan baxırlar, kimliklərinin fonundan baxırlar. Bayaqları dediniz, müğənni müğənnini sevməz. Bu, əslində, belə şeylər mövcuddur ki, siz dediniz. Onda nə ilə irəli gəlir? Vesabet sürən vesabet sürənlərə baxır, qadın qadınlara baxır, boksçu boksçulara baxır, müğənni müğənnilərə baxır. Yəni, onun... Həkim-həkimin işini bəyənmir. Bəli, bir şəkildə insanın öz kimliklərinin fonundan baxar. Öz kimliklərinin fonundan baxar. Bugün kapitalizm deyilən bir sistemdir. Bir qadına kifayət edir ki, 15 dəqiqə Instagramda baxsın, öz çəkisinə görə depresiya düşsün. Çünki rəqabət mühiti var. Belə bir fonun içərisində dünya irəliyir. Artıq əvvəlki kimi olmayacaq. Elektronlaşan, mobilləşən bir dünyada yaşayırıq. Bu dünyada, baxın, bu dünyada ünsiyyət texnikaları olduqca vacibdir. Məsələn, bir məqam deyim sizə. İstənilən, dildə bəzən gizlənmiş ifadələr var. Elə deyilmi? Elə deyilmi sözünü? Mən işlədəndə nə olur? İnsanlar daha çox bəli elədi kimi bir reaksiya vermiş olurlar. Bunlar hipnotik dildir, gizli, hiləgər dil adlandırırıq biz bunu. Bəzi hallarda beyin qarışdırmaqdan, bəzi hallarda qarışıqlığı açmağı nəzərə almağımız lazımdır. Siz sadəcə insanların anlamağından deyil, anlamamağından da faydalana bilərsiniz. Baxın, çox pul xərcləyir, hamı ürəyi açıq deyir, amma arvadı görürsən ki, tranjira deyir, yəni bədxərç deyir. Bax, olan şey nədir? Ortada olan şey pulun xərclənilməsi və xərclənilməməsidir. Başqasına xərcləyir, özünə xərcləmir. Biz sadəcə dünyada baş verənlərə mənə etiketləri vururuq. Bu etiketlərin fonunda başlayırıq hərəkət eləməyə. Mənə bunun üzərindədir. Elə isə, bir saniyə xarş edirəm. Elə isə, elə, Babək müəllim, mən sizin, ümumiyyətlə, yəni, bütün bu ünsiyyət haqqında, ünsiyyətin texnikası haqqında danışdıq və qeyd edelim ki, Babək Bayramovun seanslarında nəticələr də çox tez əldə edilir. Bu hissəni mən xüsusi vurğulamaq istəyirəm. Nəyə görə? Çünki bir fobiyanı aradan qaldırmaq 15 dəqiqə, negativ bir xatirənin silinməsi 5 dəqiqə, hətta imtihan qabağı həddindən artıq tələbələr, uşaqlar, şagirdlər çox stres keçirdir. Bu stresin də ortadan qaldırılması cəmi 20 dəqiqə kimi kiçik bir vaxt tələb eləyir ki, o bütün bunlar hamısı oradan silinsin. Və bir daha qeyd eləmək istəyirəm ki, ünvanı Böyük Qala 22, telefon nömrəsi 012-409-2582, 055-342-3043. Bax, bu nömrələrlə əlaqə saxlaya bilərsiniz. Hər hansı bir problemimiz varsa, hər hansı bir narahatçılığınız varsa, biz örgəşmişik, problem olandan sonra xərəydə gedək həkimə. Amma bir olar ki, biz özümüzü artıq bir az narahat hiss eləyəndə özümüz öz ayağımızdan gedək. Biz də çalışırıq ki, hər kəs özü öz ayağında həkimə müraciət eləsin ki, onun müalicəsi də tez, asan olur, onun müalicəsi də effektiv olur və bununla da uzun ömür. Axı, Azərbaycanlılar uzun ömürlüdür. Sayılxan, bir şey mən vurgulamaq istəyirəm ki, dünyada ən vacib olan güc maddi güc deyil, fiziki güc deyil, psixoloji gücdür. Əgər insan psixoloji olaraq güclü olarsa, maddi gücü də, fiziki gücü də əldə eləyə bilər. Çünki hər şey bu aparatı necə işlətməkdən asılıdır. Yəni, yaxşı işlədəcəksənsə, yaxşı olacaq. Seansa gələnlərin, insanların baxanda mən hər gün daha çox əmin oluram ki, insanlar özlərin sıxıntıya salmaqdan ötürü əllərindən gələni eləyirlər. Davamlı olaraq, sonra mən eləmədim, bunlar niyə belə oldu deyirlər. Maddə aludəçiliyindən çıxmış depresiya, panikata, nevrotik vəziyyətlər, bütün bunlar hamısı nədir? İnsanın ünsiyyət modelləri də o qədər. Boşanmaların sayı nəyə görə artır? Evlənən insanlar 5 aydan sonra boşanacam şəklində məqsəd qoyub evlənmirlər hər halda, deyilmi? Sadəcə, bizimizin sözü o birimizin boğazından keçmədi deyirlər, yola vermədilər deyirlər. Hamısı bütün problemləri araşdırsaq, kökündə ünsiyyət problemləri deyanır. Vəssalam. Və sizə də hər birinizə mən çox təşəkkür eləmək istəyirəm. Baxmayaq ki, biraz proqramımızın sonuna gəldiniz, çatdınız və siz mənə söz verirsiniz ki, çox keçməz, çox kiçik bir zaman ərzində yenidən proqrama gəlirsiniz. Əvvəldən otururuq və o qədər söhbət eləyirik və yetərincə də mahnılar dinləyəcək sizdən. Necə ki, indi dinləyəcəm. Hər zaman siz sənədə görək, hər zaman. Uğurlarınız bizim uğurumuzdur. İlk öncə dəyərli musiqiçilərimizə də təşəkkürümü bildirirəm. Yəni, çox gözəl müşahidə elədilər.
Bizi canlı izleyen, canlı. Bəli, bəli. Bizi izleyen tamaşaçılarımıza da təşəkkürümüzü bildirirəm. Siz də sağ olun, var olun. Çox sağ olun, təşəkkür edirəm. Mən sənə də təşəkkür edirəm. Mən də dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, var olasınız. Və inşallah, o dediyiniz kimi, yaxın bir vaxtda mən çox istəyərdim ki, Elə Zahidə xanımla eyni vaxtda gələsiz proqrama. Yeni ilə. Və evlatlarımızla. Yox, yeni ildən əvvəl. Və evlatlarımızla istəyərdim gələk sizin qonağınız olaq. Təşəkkür edirəm. Tamaşaçılara da həm Zahidə xanımla, Aidə xanım eyni zamanda Mələk xanımla çox gözəl bir söhbət oldu burada. Həqiqətən də dünyanı sevgi xilas edəcək. Münasibətlər xilas edəcək. Biz bir-birimizi qırmaqla bir yana yer çıxa bilməyik. Həlbəttə, ona görə də Zahidə. Üzr istəyirəm, son sözümü deyim. Gəl, gəl burada de. İnsanlar, insanlar düşünmür ki, ömür çox qısadır. Yaxşı olaq, bir-birimizə dəstək olaq, mehriban olaq. Yaxşı olacaqsan ki, Allah təala görəcək, sənin üçün nə istəsin, ürəyində nə arzun var, insan kimdir ki, o sənin üçün həmin dəqiqədə olmasa, sərmüşsə gələcək. Buyur əzizim. Sağ olun. Sağ ol canım. Buyur. Bu dostluğun adını qoyaq ömür. Ömür. Olsun ömür. Buyur.